Mən Nəriman Abbasov, MMA döyüşçüsü, IMC Fight Night kəmərinin sahibi. Bugünkü gündə hələ ki məşqlərimi eləyirəm, yəni məşqlərimdən qalmıram. Həmişəki kimi gündə 2 dəfə məşq eləyirik. Xəbərlər gözləyirik, şükür Allah, viza açılıb, gözləyirik UFC-dən. Əgər müəllim dediyi kimi UFC gecikdirsə, bir dənə də döyüş istəyirəm, Fight Night-da keçirəm, kəmərimi müdafiə eləyim. Hər şey gələn ay bilinəcək. Bir siz orada necədir? Matchmakerlər baxır, matchmakerlər, yəni menecerə cavab verir. Bir dəqiqə kartlar doludur, mən bilən aprelə kimi doludur. Gözləyirik, belə cavab deyilməyib, amma belə bəyənib də şəxsindən avaydın özü də baxıb mənim döyüşmə, yəni döyüşə baxıb, bəyənilib. İnşallah gözləyirik. Əsas odur ki, vizamız hazırdır, inşallah yaxşı olacaq. Bəli, əlbəttə ki, məşqlər eləmək olar, təlim məşqlər eləmək olar. İnşallah görək də, indi gələn ay tam dəqiq biləcəyik. Amma belə öz vətənimdə, yəni ki, öz zamanımızda daha da rahat mən məşq eləmək üçün xaricdə. Orada rəqibləri mən seçmirəm. Sözünüzü təşkilatın prezidenti Kamil Qaciyev seçib. Və kimi təklif eləsə, yəni mən çempionam, mənə fərqi yoxdur. Mən titulumu qoruyacam. İnşallah görək hələ bilinmir. O gələcəkdə bilinəcək, gələn aylarda tam dəqiq hər şey bilinəcək. Ümumiyyətcə, bir söz var, çempion olmaq asandır, adı qorumaq da çətindir. Çempion olundan sonra insan daha ciddi yanaşır. Gün əvvəl edirsə, yəni necə deyim sizə, yüngül məşqlərini daha ciddi məşqlər edirsən. Yəni bilirsən ki, bütün döyüşçülər sənə hazırlaşır, hamı çempion olmaq istəyir. Mən də bir çempion kimi məşqlərimi daha da artırırım və necə deyim sizə, məqsədim ancaq çempion kimi qalmaq, yəni kəməri qorumaqdır. Şükür Allaha ki, mən öncə çempion olmuşdum, bir dəfə çempion olmuşam, üç dəfə də kəməri müdafiə eləmişəm. Döyüş çox yaxşı keçdi. Sözünüzü, mən bu döyüşü 3 ay qabaq sizlə bilirdim. Demək olar, bütün yayı mən zalda olmuşam. Yəni, istirahətim olmayıb. Səhər, axşam, gündə 2 dəfə məşqdə olmuşam. Belə bilirdim, döyüş tez qutaracaq, amma bu qədər həqiqətən tez bilmirdim. Amma bilirdim, 2-ci, 3-cü raundlarda qutarmaq ehtimalı var. Çünki bilirdim ki, o haradasa yorulmalıdır. 1-ci raundda qutardı. Yəni, bir şey deyə bilərim ki, mən oraya getmişdim ki, dəstura sunmağa vaxtdan əvvəl. Çünki bilirdim ki, əgər bu döyüş 5 round qalsa, ona verəcəklər. Yəni, hakimlər bildiyiniz kimi həmişə yerli idmançıya üstünlük verir. Və onun üçün mən 5 round olduğu üçün biz elə planı qurmuşduq ki, onu vaxtdan əvvəl tez qutaraq. Şükür Allah ki, qutardıq. Şükür Allah, yaxşıdır hələ ki, hər şey. Bu növlərə maraq artmaq üçün iş adamların köməyə lazımdır. Çünki özünüzə də bilirsiniz ki, xaricdə iş adamların köməkliyi ilə olur da. Yəni, iş adamları kömək edir idmançılara. Bu, profesional idman olduğu üçün
necə deyim, sponsorlar kömək edir. Yəni onların köməyi ilə idmançılar da yetişir. Yəni qismət o yəqin gələcək zamanlarda qismət olar. Yəni, bizdən də yaxşı idmançılar olar, onlar da kömək edərlər. Əgər də hər şey dəstəkdən asılıdır. Dəstək olsa əlbəttə ki olacaq. Niyə də olmasın? Yəni, bir insan ki əgər dəstək görmürsə, o insan o işin dalınca getməz. Yəni, dəstək varsa, yəni bunun işini dəyərləndirirlərsə olacaq, əlbəttə ki olacaq. Əgər dəyərləndirmirsə insan inanmıram ki davamı gələcək. Belə baxanda Rusiya böyükdür. Yəni ki bildiyiniz kimi tək ruslar deyil, yəni Dağıstanlar var, yəni Çeçenlər var, İnquş var filan. Belə baxanda SNQ ölkələrində demək olar Rusiyadan başqa qalan bütün ölkələr hər halındadır. Hamısı eyni ölkədədir. Çünki bütün döyüşçülər eyni səviyyədədir. Yəni ki demək olar eynidir. Elə də yəni fərq yoxdur. Sadəcə onlarda turnirlər çox keçirilir. Bizdə isə demək olar keçirilməyib. Yəni bizdə əgər keçirilsə cavan uşaqlar çox görünər. Yəni təzə uşaqlar var. Bizim zalımızın uşaqları var. Ramindir, Romandır, Anardır, Əziz var. Uşaqlar çoxdur. Yəni onlar Bakıda yarış olsa onları çıxardım. Onları dünya arenalarında görüşə görəcəklər və onlar da öz sözlərini deyəcəklər. Onun üçün də Azərbaycanda gərək yarış olmalıdır. Onun üçün də deyirəm iş adamları kömək eləsin. Dövlət tərəfindən kömək olsa daha da yaxşı olar. Daha da güclü döyüşçülərimiz çox olar. Hələ əlbəttə ki, insan necə deyim, mən acı yarışı gedəndə görürəm ki, yəni Çeçenlər olsun, Dağıstanlılar olsun. Yəni, görürsən ki, onlar daha çoxdur. Bizim SNQ ölkələridir. Qazaxıstandır, Tacikistandır, bizik. Görürsən ki, bir-iki nəfərdir. Elə də çox adam deyil. Nazirlə danışdıq ki, istəyirik Azərbaycanda eləyək sözümüzü Fight Night-ı. Çox istəyərdim kəmər Azərbaycanda qoruyum, bir dəfə də olsun öz vətənimdə. İnşallah əgər alınsa, qismət olsa Bakıda qorumaq. Yəni ki, Fərid müəllim dedi, kömək eləyəcəm Bakıda qorumaq üçün. Qismət olaraq Bakıda qoruyarıq. Bizi hər dəstəkləyir, yəni ki, deyib ki, yanınızdayam, nə kömək lazım olsa kömək eləyəcəm. Ona ümumiyyətcə mənim müəllim cavablandırdı. Elə orada da məsələ həll olundu. Bir siz necə deyim sizə, mənim rezultatımı verən olsun, ona marağım olar. Rezultatımı verməyən olsun, mən neynə bunu döyüşüm. Mənim rezultatımı kimsə veribsə, gəl Azərbaycanda, mən ona maraqlı olar. Mən çempionam, 3 dəfə zəşid eləmişəm. Belə bir şey deyə bilərəm ki, baxsın da dünya reytingində IMC Fight Night hardadır. Bir dənə baxsınlar, IMC Fight Night dünya reytingində neçənci yerdədir, sadəcə ona baxsınlar, biraz hamı biləcəkdir. Mənə deməyəm ehtiyac yoxdur. Hələ ki, nə qədər ki, bədənimiz sağlamdır, o qədər də gedəcək. Yəni, profesional kariyer elədir ki, müəyyən yaş dövrü var. O yaş dövründən sonra insan istədiyi o cavanlıqda aldığı sürəti o yaşda ala bilmir də. Yəni ki, müəyyən vaxt gəlir, ürürsən, bilsən ki, dayandırmaq lazımdır. Onda hələ ki, o sürət var, bilmirəm nə vaxt dayandırsın. Nə vaxt ürə görəcəm ki, dirənir, onu dayanacaq. Thank you.